Ünvanlı sosial yardım almaq istəyənlərin nəzərinə. Azərbaycanda ünvanlı sosial yardım almaq üçün müraciət etmək prosedurları asanlaşacaq. Bununla bağlı ünvanlı dövlət sosial yardımı haqqında qanuna dəyişiklik təklif edilir. Layihəyə əsasən bundan sonra ünvanlı sosial yardım almaq istəyən vətəndaş barədə heç də bütün məlumatlarla bağlı dəyişikliklərin təqdim edilməsinə zərurət yoxdur. Yəni, elektron sistemdə olan məlumatlarda dəyişiklik olursa, vətəndaş tərəfindən onun yenidən təqdim olunmasına ehtiyac qalmayacaq. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov deyib ki, bununla belə elektron sistemə daxil olmayan məlumatlarda dəyişiklik olarsa, vətəndaş bununla bağlı müvafiq icra qurumuna məlumat verməlidir. Bu cür məlumatlandırmaq üçün isə müddət 5 gündən 15 günə dək müəyyənləşdirilir. Bayramov əlavə edib, deputatın sözlərinə görə layihədə ailə tərkibi ilə bağlı informasiyaların təqdim edilməsi ilə bağlı prosedurların təkmilləşdirilməsi də nəzərdə tutulur. Qanuna təklif edilən dəyişikliklər ümumilikdə ünvanlı sosial yardım proqramının təkmilləşməsinə xidmət edir. Dəyişikliklər az təminatlı ailələrin ünvanlı sosial yardım proqramına çıxış imkanlarının daha da genişlənməsinə nail olmağa hesablanıb. Qeyd edək ki, adı çəkilən qanuna dəyişikliklər parlamentin Əmək və Sosial Siyasət Komitəsinin mayın 12-sində keçiriləcək iclasında birinci oxunuşda müzakirəyə çıxarılacaq.